Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Gələn il ABŞ'da keçiriləcək prezident seçkiləri üçün namizədliyini irəli sürən Vivek Ramaswamy Azərbaycana qarşı saxta ittihamlarla çıxış edib. Konkret az xəbər verir ki, o təşviqat xarakterli müsahibəsində ermənilər tərəfindən Gəncə və Bərdə şəhərlərinə raket hücumunun kadrlarını nümayiş etdirib. Lakin o, həqiqətləri gizlədərək, güya bu kadrlarda raket hücumuna məruz qalanların ermənilər olduğunu bildirib. Belə ki, Vivek Azərbaycanı ittiham edərkən fonda gedən kadrlar Ermənistanın törətdiyi Gəncə və Bərdə terrorundan olub. Qeyd edək ki, bu görüntülərlə bağlı Azərbaycan Prezidenti İlham Əliyev də danışıb və video sujeti sərt tənqid edib. Dünən mənə bir video sujet təqdim etdilər. Həmin videoda ABŞ prezidentliyinə namizəd Azərbaycana qarşı ittihamlarla çıxış edir və bu zaman ermənilər tərəfindən Gəncə şəhərinin raket atəşinə tutulması ilə bağlı kadrları nümayiş etdirir.